Bax, indi yenə də başlayacaq ulamağa. Ax! Mən indi oturmuşam bir sənətkar kimi xəcalət çəkirəm. Sən öz dərdinə qal bildin? Hələ mən səninlə sonra danışacağam. Ay maşallah. Ağız bir dənə çalım sən. Ağız bir. Hadi bir. Telefonunu de mənə. Ben oğlum değmesin əsir babalarına. Gözünde yer ay bana. Maşallah de bir görecim. Maşallah, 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 maşallah. Mübarek, mübarek. Yok sıvayılmaz. Senin dedemdir. Aslında gece saat... Bir özüme geldi. Bir özüme Sevişin ki, oyasız, oyulasız, oyanasız. Bu gecənin qaranlığında sevişin ki, doğulasız, doğdurasız, doğasız. Ben niye doğmursan, at sen? Hmm. Ay, doğ da, na? Sanım Fatma cüzümü ne alaka? Siz elə tərbiyə görmüşü, mədəniyyət görmüşü, sən kimi tərbiyəsiz deyil. Ay, aman, uca ağ elədiniz. Sağ ol, ol da biraz. Ha, bura başdan ayağa dərhanaymış ki. Əli bala, nə gəlsin?